başlanıq halına və deyirəm ki, xoş gələcək və torpaqlarımızın tam götürdü. Bäş salam. Çox təşəkkürlər. Çox sağ olun, minnətdaram sizə. Digər də quralasan dostlar, zəngi dayandırın deyəsən. Biz bu günləri biri çox danışdıq. Zəngə də az vaxt qaldı. Düz istəyirəm amma bizdən. Bir də diqqətinizi verin. Və mən iki məsələ ilə bağlı burada üç fikrimi deyəcəyəm. Təbii ki, öz arzularımı deyirəm mən. Öz Bağışlarımı deyirəm. Kətb təsərrüfatı ilə bağlı, bir də həbsxanada budan məyx görürəm yazırlar. Hüququnəcimiz də bir şey deyim mən. Siz yəqin ki qəbul edirsiniz ki, Azərbaycanda məhkəmə yoxdur. Müstəqil məhkəmə sistemi yoxdur Azərbaycanda. Düzdürmü? Azərbaycanda müstəqil məhkəmə sistemi yoxdur. Azərbaycanda bütün məhkəmə sistemi rüşvət və korrupsiyaya batıb. Yaxşı onu sual çıxır. Belə bir vəziyyətdə bu məhkəmələrin, bu hakimlərin qəbul etdikləri cinayət işləri üzrə mən mülkünü demirəm. Hökmlərə inanmaq olar mı? Ki bular insanlara düzgün cəza veriblər, qanuna da veriblər, qanun hüququmuzu xarablar, cəzanın həcmi uyğun yoxsa yox? Yox. Təbiq yox. Burda mən elan edirəm ki, yeni hakimiyyət söhbət məndən getmir ha. Yeni hakimiyyət qurulan kimi ilk növbədə çox böyük amnistiya verilməliydi. Cəfpsxana boşalsın. Dərhal. Bir çox əməllərçi var dövlətə qarşı olan cinayətlər. Məsələn, YNT-dən bağlı iqtisadi ziyançılıq. Kim buduqdan ölübsə, gənc şəxsi dərhal -dər buraxmalıdınız. Cəsasla yüngülləşdirilməlidir və yenidən hər məsələyə baxılmalıdır. Kim istəyirsə, kimi dedilirsə o işlə səf baxılıb, qanunsuz hücum səbəbi hamıya baxılmalıdır. 2 kənd təsərrifatı ilə məşğul olan qardaşlarım, bacılarım. Məsələn mən isə bilirəm ki dövlət kənd təsərrifatı məsullarının özü almalıdır kəndlidən xarici çıxarılmasını da, daxili satışında dövlət özü təşkil eləməlidir. Yəni yardım eləməli insanlara. Ən vacibdə istehlakdırın malı əlində qalmamalıdır. Mən dostlarıma Qubada bir 5-6 gün qaba orada gördüyüm səhnə bu günə yadıma düşəndə o adamlara yazığım gəlmir. Yığıb almanı, almanı orada Rusiya sərhədində elə bir şərait yaradıqları üçün rüşvət vermədən aparmaq olmur, çıxartmaq olmur. Süründürülməsi, vəsar alça hərəkətlərindən Adamlar mallarını çıxara bilmirlər. Bakıya gətirə bilmirlər çünki elə qiymət qoyublar ki, bazarda o aral gecələr ki var, onlar daha çox qazanırlar. Nən ki istehsal edən, bağın sahibi, alma yetişdirən. Biz deyim səhv eləmərimə, səhv eləsəm məni dostlar indi burada səhv üzəldərlər. Ya Quran Quranda oxumuşam ya da peyğəmbərimizin bir hədisidir ki, Ya bu Qurandakı ayədir bu. Malları şəhərlərin kənarında almayın. Ya e, peyğəmbər hədisidir ya bu. Malları şəhərin kənarında almayın. Vaq o vaq deyilib bu söz. Demə monopoliyaların qarşısını almaq üçün bazarlarda görün nə qayda qoyulub ki. Əgər şəhərə kənarda müraciət edirlərsə, şərait yaradın o malları gətirən gəlsin özü bazarda satsın. Şəhərin kənarında o malları almayın. Monopoliya yaratmayın. Deməli Monopoliya görə Qobalı mənim qardaşlarım, İsmailidən olan dostlarımız istehsal etdikləri almanı cətfadara çıxara bilmirlər. Neynirlər? Ya çaylara tökürlər, baxın ha. Ya heyvana verirlər yesin, ya da xırma kimi töymüşlər, mən onu gözümün görmüşəm orada. Belə bir 50 metr belə radius diametrində alman bir şeyi xırmana düzəldiblər, töküblər ona heyvan yesin. Çünki sata bilmir adam Yetirə bilmir. Ya səhv adam pambıqçıları. Burdan salamlayıram mən səhv adam pambıqçıların. Bu da dostlarım məcəllə. Adam zürüm çəkib birincisi də pambıq qullamayıdı. Bu pambığı lazım qiymətə sata bilmir. Bunu bəzi mafiozlar var, monopolistlər var, dəyər deməzdə dəyə alırlar, aparıb xarida buaq kimi də satıb istəyə işte saltun özündən 100 dəfə çox pul qazanırlar. Niyə? Nəsamı istehsalçının özünə şərait yaratmıyasan ki, özləri qrupla yaratsınlar, birlik yaratsınlar. İstədiyimizi satsın xaricə. Nətar olur ki, almanı, xiyarı, pomidoru, tərəvəzi dövlət tədarük eləmir, alıb Rusiya bazarlarına çıxartmır. Azərbaycan bazarlarında onu satdırıb o istehsalçı kənd təsərrüfatında işdə adama lazımı gəliri vermir. Amma pambığı eləyir, niyə? Burdakı hikmət nədir belə? Niyə pambığı alır dövlət, amma pambıq xiyarı yox. Bizim deyək ki, Lənkəranda limon istehsal olur, feyxoaç istehsal olur. Dövlət nəyə görə əvvəlcədən subsidiyaları ilə subsiidi verməklə ordakı o kəndləri həvəsləndirmir? Malı istehsal elətdirib sonra özü almır. Niyə? Niyə sən dövət olaraq gömrüklərdə belə rüşvət sistemi qurasan ki, adamların malı qalıbələrinə məxfi olsun? Niyə? Niyə Azərbaycanlı taxıl istehsalı həvəsləndirilməsin, təşkil olunmasın? Niyə? Niyə dövlətin, mənim dövlətimin xalqı xaricdən alınan taxıldan möhtəc olmamalıdır, asul olmalıdır? Niyə? Nəzər olur ki, nefti qazı ilə Ermənistan səndən yaxşı yaşayır. Bular hamısı deyilebilir sözlərdir, amma indi ha, şeyim, mən sizə sual verirəm. Haşerin sorğu cavab verin. Mən dediyim bu məhbuslarla bağlı bu işləri görmək üçün Khetesarfatında çalışan qardaşlarımız üçün bu üstünlükləri, bu gəlirləri yaratmaq üçün. İlk addımımız nədir bizim? Bu rejim olduqsa mən bunu edə bilərəmmi? Sən bunu edə bilərsənmi? Hər hansı bir parti bunu edə bilərmi? Məsələ budur dostlar. Rejim do başa düşün, bu rejim durduqsa, bunların heç bir mümkün yolu yoxdur. Mən sizə söz verirəm. Kim gələcəksin hakimiyyətə? İnarım mənə, qardaşlar. Azərbaycanda bundan sonra hakimdə kim gəlir gəlsin. Bundan 1000 dəfə yaxşı olacaq. Bundan 1000 dəfə gözəl olacaq. Siz bundan əli yaşayacaqsınız. Məhkəmədə rüşvət olmayacaq. Gömrükdə rüşvət olmayacaq. Vergi sistemində inki tarabəllik olmayacaq. Amma vergidən yayınana qarşı da biz ağır cəzalar tətbiq eləyəcəyik. Vergi ən müqəddəs bir vəzifə olaraq qəbul edilməlidir. Dövlətlər vergi üzərində dayanır. Dostlar, şəxsən mən Ana və babalarımız eşitsin. Hakimiyyət şəxsən mənim əlimdə olsa, bir başqasının əlində olsa, bir çalışacağıq ki, müttədil Azərbaycan kadını, ərsiz ailələr alimenti dövlət tərəfindən alsınlar. Yəni hər bir uşağa minimum nə qədər zəruri pul lazımdır yaşamaq üçün, indiki kimi yox, e? 150 man, 200 man yox. İnsan yaşamaq üçün. O pulu dövlət ödəməlidir. Ha, hə, e, aliment vəzifəsi olan ata hardadır, nədir? Onun sonra dövlət zəhmətə tutar gətirər, alır qoyar öz büdcəsinə. Amma uşaq bu gün yemək istəyir. Bu gün Azərbaycan qadınları övladlarını doyudra bilmirlər, insancımı? Ürəyi təşkimin geydirə bilmir, kitab ala bilmir, məktəbə göndərə bilmir. Bütün bunlar hamısı dövlətin vəzifəsidir. Vətəndaşın yox. Vətəndaşın öz övladı və ailəsi qarşısında borcu bir başqa şeydir. Bəs dövlət bu dövlətə niyə biz vergi veririk? Dövlətçilik məlazımdır ki. Necə yerdə İngiltərə, Avropa idarə olunur, Azərbaycan da o qədər idarə olmalıdır. Bunun başqa bir yolu yoxdur. Bütün arzularımızı, bütün ideyalarımızı necə reallaşdıra bilərik? Mən sizə zорuşuram. Amma mən istəyirəm ki, mən mən deyəndə ümumi bir də elə bilməyin, mən prezident olmağı rədasında deyəm, qətiyyən. Mən indi o o şəkildə danışmıram. Mən Heydər ibn adın qaldırılmasına xalqımı təşrətan da məcəb elməyə çalışıram. Ondan sonrakı mərhələdə mən öz siyasi mövqeyimi möhkənləşdirəcəyəm, ya müstəqil olaraq yarasız partiyayla, yarasız birliyindən. Süybəb də Qurban Məmmədovdan getmir. Mən mən deyəndə məni dikiləşməyin. Sadəcə mən deyəndə mən Adafidə məhəlləsini, yenilikdə Azərbaycan xalqının hissəsini nəzərdə tuturam, qardaşlar. Və biz Hökumiyyəti dəyişəndən sonra dediyim gözəl işlər görməyi planlaşdırırdıq. Bu rejim durduqsa biz bunu elə bilmirik axı. O bəzədənmə deyirlər eşid. Sistem dəyişməli. Hökumiyyətdən yox. Bunlar hamı söz ciləşdirməsidir. Alınan bir şeylərə. İlk növbədə dəyişməli şey İlaməyevdir. Eştisiniz məni? İlk növbədə dəyişməsi məcbur, vacib olan şey İlaməyevdir. Onun bandasıdır. Ona qulluq edənlərdir, o təbliğ edənlərdir. Ondan sonra sistemiz dəyişdirəcəyik. Öncə düşmənin əlinə ki qılıcı vurmusan, arasızsan, sonra düşmənin başını kəsirsən. Üstündə yalan qılıç var, silah var. Birincisi bunu atmalı, dəf etməli. O unut onu dəyişərik. Yoxsa silah tutan əl qala-qala mən bu silahı necə dəyişdirim? Va sən əlində avtoma gəlsən mənim üstümə Məsələn arındakı silahla vuruşmalıyam yoxsa biləni kəsməliyəm dibindən. Fikir çatırmı? Bilmirəm deyə bilim, deyə bilmirəm adam. Hər halda çalışdım nəsə deyəm. Deyə bildisən nə mutlu bize. Səbəbidirəm ki bu gün dostlar pis yaxşı vəzifəmizin vacibliyini sizə məəyyən etdirdik. Öncə rejim getməlidir. Öncə İlham Əliyev bandası biz aradan qaldırmalıdır. Öncə Heydərzadə xilas olmalı. Ondan sonra heç nə oto biləməyin. Bu xalqın kifayətlər səviyyəli, siyasətçisi də var, iş adamı da var, namuslu kadrları da var, mütəxəssisləri də var, ən qədər ürəğiniz istəyən qədər narad olmayın. Hər şey bel olacaq. Bəyimə yaddan çıxmasın, pardaşım yaddan çıxmasın, gedəriz xeyirə qalsın. Allah məndən, var olun, özünüzə yaxşı baxın. Sizən xeyirə qalsın. Sabah saat 21:00-da görüşmə müdidilə xoşça qalın.